Qənimət bəy, həqiqətən də seçicilərin təyin olunmasından keçən bir ayın ərzində heç bir seçki adına ciddi bir fəaliyyət olmayıb. Heç nə ilə yadda qalmayıb. Əgər ölkədə hansısa bir əcnəbi turist varsa, məsələn, onlar bilməzlər ki, bu ölkədə seçki kampaniyası dövrüdür güyə. Axı biz də olmuşuq, bilirik ki, xarici ölkələrdə seçkiyə məsələn bir ay qalmış nələr yaşanır. Amma Azərbaycanda bunların heç bir əlaməti yoxdur. Nə deməkdir bu? Buradan iki nəticə çıxır. Birinci məsələ odur ki, biz haqlıyıq ki, ölkədə azad, ədalətli seçkilər üçün heç bir zəmin yoxdur. Və 7 fevrala planlaşdırılan da hər nədirsə seçki deyil. Seçki belə olmur. Seçkinin rəqabəti olar, seçkinin intriqası olar, seçkidə yarış olar, yarışan tərəflərə şans tanınar, seçkidə fundamental azadlıqlar təmin olunar. Amma bunların heç bir Azərbaycanda yoxdur və Azərbaycanda bütün demokratik institutlar məhv edilib, mətbuat məhv edilib, müxalifət tam blokadiya alınıb, vətəndaş cəmiyyəti çox ağır vəziyyətə salınıb, həddindən artıq çoxlu sayda siyasi məhbusların olmağı cəmiyyətdə qorxu yaradıb, sərbəst toplaşma azadlığı 5 ildir tamamilə qapadılıb, insanların özünü ifadəsi üçün heç bir imkan qalmayıb, televiziyalar tamamilə hökumətin kontrolunda, nəzarətində, qəzet artıq bir institut olaraq sıradan çıxıb, mən deməli, başqa kütləvi informasiya vasitələrində, başqa ölkələrin mətbuatını görəndə ki, orada hələ də qəzet alırlar, oxuyurlar. Onun xifbətini çəkirəm ki, necə azərbaycanlılar artıq qəzet mədəniyyətini tamamilə itirdilər. Artıq Azərbaycanda azad qəzet olmadığına görə, hökumət qəzetlərində xalq oxumadığına görə bu informasiya vasitəsi tam olaraq sıradan çıxıb. Baxın, belə bir vəziyyətdə heç bir seçki kampaniyası əlaməti hiss olunmur və bizim o tezisimiz təsdiqlənir ki, ölkədə heç bir azad, ədalətli seçki üçün imkanlar yoxdur. Yox, əgər kimsə desə ki, bunun əksini deyiləsə ki, yox, siz iştirak etmədiyinizə görə bu vəziyyət yaranıb. Siz iştirak etsəydiniz, siz boykot etdiyinizə görə bu vəziyyət yaranıb və siz boykot etməsəydiniz fərqli bir mənzərə yaranardı. Onda da həmin adamlar etiraf eləmiş olurlar ki, bu ölkədə deməli bu seçkiləri boykot edənlərdən başqa ciddi bir müxalifət yoxdur. Onda da bunu gərək etiraf eləsinlər. Ya gərək etiraf eləsinlər ki, həqiqətən ölkədə seçki üçün şərait yoxdur, ya da etiraf eləsinlər ki, bu seçkini boykot edənləri xalq eşidib və seçkini əsas qüvvələr boykot elədiyinə görə hər hansı bir seçki həyəcanı da yoxdur. Sualınızın ikinci hissəsindəki məqama toxunmaq istəyirəm. Bəli, mən də rast gəlmişəm ki, seçkilərin doğrudan da azad ədalətli keçirilməsi üçün şərait yoxdur, amma o biri tərəfdən də müxalifətin ardıcıl boykotları seçkidə iştirak ənənəsini unutdurur. İştirakçılıq da önəmlidir həqiqətən və bu vərdişi azərbaycanlılar itirir. Formal olaraq belə görünə bilər. Amma bilirsiniz, biz gərək hər şeydə, o cümlədən siyasətdə də səbəblə nəticəni qarışdırmayaq. İndiki seçkiyə olan o apatiya, o biganə münasibət ona görə yaranıb ki, seçki üçün şərait yoxdur, seçkinin özü yoxdur, rəqabət yoxdur. Əgər seçki olsa, insanlar qısa bir müddətdə seçkiyə gələcəklər. Baxın, mən sizə bir örnək verim. Əziz həmvətənlər, siz hansı seçkidə ən çox adamın iştirak elədiyini görmüsünüz, yaxud eşitmişsiniz. Çünki gənclər var ki, onlar az seçki görüblər. Mən çox rast gəlmişəm ki, həddindən artıq çoxlu sayda insan tanıyıram ki, onlar deyiblər ki, mən bir dəfə seçkidə iştirak eləmişəm, o da 92-ci ildə elçi bəy prezident seçiləndə olub. O zaman həqiqətən də qısa müddətdə həmin o keçirilən seçkilərə çox böyük bir maraq oldu və insanların mütləq əksəriyyəti o seçkilərdə iştirak elədi. Amma ondan əvvəl axı Sovet hakimiyyəti olmuşdu. Rəsmən tək partiyalı sistem var idi axı. Biz harada qazanmışdıq o bacarıqları, o seçkidə iştirak vərdişlərini? Heç yerdə qazanmamışdıq. Amma necə oldu bəs heç bir xüsusi vərdişimiz olmadan birdən-birə Sovet hakimiyyətindən keçdik çox partiyalı sistemə və birdən-birə də 92-ci ildə o cür gözəl seçki keçirdik, alternativli, çox adamın iştirakı ilə, qarşılıqlı nəzarət şəraitində, xüsusi bir şikayətlər olmadan necə oldu bəs bu? Çünki insanlar mesaj aldılar ki, bu dəfə seçki olacaq. Bu dəfə seçki olacaq, bu dəfə yarış olacaq, bu dəfə alternativlər olacaq, azad imkanlar var bu dəfə və insanlar o saat gəldilər seçkiyə. Və bugün əgər insanlar seçkiyə getmirlərsə,
seçiciye bütün maraq ölübsə və seçicidə iştirak vərdişi aradan qalxıbsa, bu ona görə deyil ki, müxalifət boykot edir. Bu ona görədir ki, Azərbaycan hakimiyyəti seçki institutunu məhv edir. Və müxalifətin boykotu səbəb yox, nəticədir. Seçki institutu ləğv olunduğuna görə biz iştirak eləmirik. Kaş ki seçki olsun, biz ön sırada iştirak eləyərik bu seçkilərdə. Ona görə də hesab edirəm ki, bu yanlış bir yanaşmadır. Və mən sizə əmin eləyirəm ki, Azərbaycanda azad, ədalətli, rəqabətli seçkiyə zəmin yaranacağı təqdirdə millətimiz yenidən o qutuların başında növbə yaradar. Bax, bir anlıq fərz eləyək. Fərz eləyək ki, bizim bu çağırışlarımızı İlham Əliyev eşidir. 7 fevrala təyin elədi, onsa tək başına təyin edir də. Burada o istədiyi artıq belə deyək, qərarları Azərbaycan cəmiyyətinə hələ ki diktə eləyir. 7 fevrala tək başına heç kimlə məsləhətləşmədən təyin elədiyi bu seçkiləri görür ki, heç bir alternativlik yoxdur, xalq tərəfindən heç bir legitimliyi olmayacaq, təxirə salır. Məsələn, faiza təxirə salır, 3-4 aylığa təxirə salır, siyasi məhbusları buraxır, mediada debat imkanları yaradır, sərbəst toplaşma azadlığını bütün ölkə boyu təmin edir və biz də dərhal deyirik ki, bu şərtlər təmin olunduğuna görə seçki komissiyaları da bərabər, məsələn, Türkiyədə olduğu kimi partiyaların iştirakı ilə yenidən formalaşır və o zaman biz təbii ki, deyirik ki, biz də varıq bu seçkidə. 3-4 aydan sonra, məsələn, aprel ayında seçki olur. Aprel ayında seçki olur dediyim şərtlərlə biz də qatılırıq seçkiyə. İndi mən sizdən soruşuram, bu ölkə əhalisinin mütləq əksəriyyəti o seçkiyə gəlməzmi? Gələr. Ona görə də burada vərdiş məsələsi nisbidir. İlk baxışda belə ağlabatan görünür. Amma əslində narahat olmaq lazım deyil. Ölkədə demokratik seçki mühiti yaranan kimi, insanlar hiss eləyən kimi ki, qutudan onların səs verdiyi şəxs çıxacaq və onların səs verməsinə qədər heç kimi müəyyənləşdirmək imkanı yoxdur ki, ölkəyə kim rəhbər seçiləcək, onların da söz haqqı, o zaman insanlar gəlib o səsindən istifadə eləyəcəklər. Ona görə də bu arqumenti mən düzgün hesab eləmirəm və hesab edirəm ki, sizin bu sualınız mənə imkan verdi ki, bəli, Azərbaycan hakimiyyətinə bu fərzən dediyimiz fikirləri elə təklif kimi də yönləndirək. Doğrudan da azad ədalətli seçkilərdən qorxmurlarsa, cəmisi 3 aylıq, 3 aylıq təxirə salırlar seçkiləri, dediyim şərtləri təmin edirlər, biz də qatılırıq o seçkilərə və onda bütün dünya görür ki, Azərbaycan xalqı 80-90% bu seçkidə iştirak edir, yoxsa yox.